Bu çox dəqiq əldə olunan məlumatdır. Bir nəfər orada dünyasını dəyişən, yaralı qalan xəstənin yaxınının verdiyi məlumatdır ki, hansı ki bu dəhşətli faktı üzə çıxarır. Deməli, təsəvvür edin ki, dünən orada olan xəstələrdən biri gecə səhərə yaxın ağrıkəsici dərman üçün həkimə müraciət edib, ağrıkəsici istəyib. Ancaq həkim, təbii ki, yəni pul burada öz rolunu oynayır. 20 manat qarşılığında o dərmanı verməyib ona, qarşılığında 20 manat istəyib. Xəstə israrla ondan dərmanı istəsə də o verməyib. Xəstə də həkimi təhdid edibdir ki, mən indi özümü yandıracam. Özümü yandıracamı nəyə əsaslanıb deyib. Biz əsgərlikdə olanlar da bunu bilir, hətta həbsxanada da bunu bilirlər ki, pol taxtalarını silmək üçün orada neftdən istifadə olunur. Həmin o ağ neft olub orada pol silmək üçün. Həmin xəstə onu götürüb deyibdi ki, mən buranı yandıracam, açmasan, mənə ağır kəsici verməsən. Həkim bunu verməyib və nəticədə xəstə həkimi qorxuzmaq üçün həmin nefti töküb və alışdırıb. Bundan sonra isə söndürə bilməyiblər içəridəki xəstələr həmin yanğını. Həkim isə qorxusundan qapını açmayıb və nəticə böyüyüb bugünkü rastlaşdığımız faciəyə gəlib çıxarıb. Mən tam məsuliyyətimlə bunu deyirəm və istinad edib bunu hər yerdə bildirə bilərsiniz. Biz görürük ki, nəticə yenə korrupsiyaya, çirkaba bulaşmış hakimiyyətin üzərinə gəlir çıxır. Çünki rüşvət, korrupsiya nəticəsi gəldi çıxdı bugünkü faciəyə. Bu ilə bağlı əslində çox geniş şərh vermək olar. Sadəcə bugün həqiqətən hüzünlü gündür və bugün çox bu mövzunun üstündən hakimiyyətin məsələsini qabartmaq istəmirəm. Mən bayaqki məlumatı təkrar bir daha vermək istəyirəm. Xəstə həkimdən gecə səhərə yaxın bir xəstə adını bir dəqiqə üzr istəyirəm. Adı qeyd olunmayıb. Bunu mənə bu məlumatı verən adamın bibisi oğludur orada. 400-500 həftəyə deyir orada pul xərclənirdi, həkimlərə verilirdi. Bundan başqa, həmin gün gecə həmin xəstədən 20 manat rüşvət qarşılığında ona dərman vermək təklif olunubdu. Xəstə dərman verməyə pulu olmayıb və ya verməyib, orasını dəqiq bilmirəm. Xəstə 20 manatın qarşılığında dərmanı ala bilməyəndə həkimi təhdid eləyib ki, mən buranı özümü yandıracam. Orada polu silmək üçün olan neftdən istifadə edib üzərinə töküb ya yerə töküb, orasını da dəqiq bilmirəm. Həkimi təhdid eləyib ki, dərmanı ver. Həkim deyib 20 manat verməsən verməyəcəm. Qapının arxasında olubdu bu söhbət. Qapılar bağlı olubdu. Xəstə pulu verməyib və həkimi təhdid eləmək üçün benzini, nefti töküb yandırıb. Həkim isə öz növbəsindən qorxub qapını açmayıb və qaçıb. Bundan sonra hadisə daha da böyüyüb, yanıb və nəticəni bilirsiniz, göz qabağındadır. Əlləri, qolları bağlı insanlar göz görə-görə yanıb dünyasını dəyişiblər. Bu hadisə başına gələn insanın adı Zaur Qasımlıdır. Yəni Zaur Qasımlı həkimdən ağrı kəsici istəyib. Bilirsiniz ki, oradakı xəstələrin ciddi çox ağır ağrıları olur. Bu narkoloji dispanserdən söhbət gedir. Zaur Qasımlı həkimdən ağrı kəsici istəyib. Həkim 20 manat pul tələb edib ondan. O pulu verməyib. Ondan sonra həkimi təhdid edib ki, yandıracam özümü. Orada polu silmək üçün olan neftdən istifadə edib, yerə və yaxud da öz üzərinə töküb bunu yandırıb. Həkim bundan sonra qorxub qapını açmayıb və qaçıb. Bundan sonra da bildiyimiz kimi ağır faciə baş veribdir. Bu dəhşətli faktdır. Yəni bu dəhşətli fakt da birbaşa korrupsiyanın, çirkaba bulaşmış hakimiyyətin məsuliyyəti üzərindədir. Özü arxa pəncərədən qaçıb. Həmin yandıran. Həmin yandıran adam, yəni Zaur Qasımlı özü arxa qapıdan, arxa pəncərədən qaçıb. Ayaq yolunun Reşotka. fırçasından. Ayaq yolunun balaca pəncərəsindən, gözlüyündən qaçıbdı özü. Nəfəs deyil. Məlumatı verən adam onu da qeyd edir ki, bibisi oğlu
həmin dispanserdə yatır və hər həftə 400-500 manat orada pul xərclənir onun müalicəsi üçün. Yəni təbii ki, bu dövlət dispanseridir, amma görürük ki, burada rüşvət öz sözünü deyir. 400-500 manat. Thank you.